Salam, toplu Çin dişsə bir atomlu spirtlərin 61-ci sualına baxaq. Etanol sənayədə hansı reaksiya ilə alınır? Etanol sənayədə glikozanın qızdırmasından alınır etil spirtinə C2H5OH. A variantı hidrolizdir, efirlərin hidrolizidir. Alınır CH3COOH, üstə gəl C2H5OH. Burada yanma reaksiyasıdır, karbon qazı su alınır. Burada isə alınır C2H5OH. Burada da 2 atomlu spirtin efiridir. Alınacaq CH2OH, CH2OH və C2H5COOH hidrolizdir bu da. Cavab Y variantı olacaq. 62-ci suala baxaq. Dördlü karbon atomu olan bir atomlu üçlü spirti göstərin. Dördlü karbon atomu olan o deməkdir ki, yəni OH birləşməsə də dördlü karbon atomu olsun. Məsələn, bu dördlü karbon atomudur. Sonra bu dördlü karbon atomudur. Burada dördlü karbon atomu yoxdur. Sonra burada da dördlü bu üçlü karbon atomudur. Bu karbon atomu bu da deyil. Bu dördlü karbon atomudur. İndi baxaq görək. Bizə deyir ki, bir atomlu olsun. Yəni OH bir dənə olsun. Burada fikir verin OH iki dənədir. Bu olmayacaq. Burada isə dördlü karbon atomu olan bir atomlu üçlü spirt. Yəni OH birləşən karbon üçlü olsun. Burada ikilidir. Amma burada isə OH birləşən karbon üçlü karbondur. Cavab olacaq B variantı. 63-cü suala baxaq. Üçlü karbon atomu olan bir atomlu ikili spirti göstərin. İkili spirti əvvəlcə seçək. Bu ikilidir. Bu ikili spirtdir. Bu üçlü spirtdir deyil. Bu da ikili spirtdir götürə bilərik. Burada bu da ikili spirtdir götürə bilərik. Bu iki atomlu spirtdir ümumiyyətlə götürə bilmərik. İndi keçdik üçlü karbon atomu olan. Bu ikili karbon atomudur deyil. Burada bu üçlü karbon atomudur, düzdür. Cavab olacaq C variantı. Burada isə bu dördlü karbon atomudur, götürməyəcək. 64-cü sual. Hansı spirtin mis 2 oksidi ilə oksidləşməsindən aldehid almaq olar? Ancaq və ancaq birli spirtlərin mis 2 oksidi ilə oksidləşməsindən aldehid almaq olar. Yəni 2 yox, butanol 1. Yazıram 1, 2, 3, 4... 2 metil butanol 1 CH2OH. Bax bunun kuprum oksidi ilə kuprum 2 oksidi ilə reaksiyasından alınacaq CH3 CH2 CH3 COH. Üstə gəl kuprum, üstə gəl H2O. 65-ci sualda da hansı spirtin mis 2 oksidi ilə oksidləşməsindən aldehid alınmır? Ancaq və ancaq ikili spirtlərdən, belə deyək, aldehid alınmır. Üçlü spirtlərdən heç biri alınmır. Nə keton alınır, nə də aldehid alınır. Bax, bundan yazıram 1, 2, 3, 4, OH yazıram bura, CH3 yazıram bura. Üstünə gəlirəm mis oksid, oksidləşdirdikdə alınır. Burada hidrogenlər düzmürəm. CH3, CH, CH3, CO, CH3. Üstə gəl mis, üstə gəl H2O. Yəni keton alınır. Cavab olacaq C variantı. 66-cı sual. Molekulunda bir ədəd dördlü karbon atomu olan birli spirtin formulunu göstərin. Birli spirt deyəndə bu birli spirtdir, bu ikilidir götürməyəcək, bu ikilidir götürməyəcək. Bu birlidir və bu da birlidir. İndi keçək bir ədəd dördlü karbon atomu olan, bax bir ədəd dördlü karbon atomu var. Sonra burada isə 2 ədəd dördlü karbon atomu var. Deməli cavab olacaq A variantı. Burada isə ümumiyyətlə dördlü karbon atomu yoxdur. 67-ci sualda da molekulunda 2 ədəd dördlü karbon atomu olan ikili spirti göstərin. Bu birli spirtdir, olmayacaq. Bu ikili spirtdir. Amma ki, molekulunda 2 ədəd dördlü karbon atomu yoxdur. Bunu da götürməyəcək. Bu ikili spirtdir. Amma ki, ikili spirt lazımdır da bizə bir ədəd dördlü karbon atomu var. Bu da deyil. Bu üçlü spirtdir. Fikir verin, OH birləşən karbon üçlüdür.
Və 2 dənə, 1 dənə 4-lü karbon, 1 dənə də 3-lü karbonu var. Bu da deyil. Amma burada bu OH birləşən karbon ikilidir. Ona görə ikili spirtdir. Və 2 dənə də 4-lü karbon atomu var. Deməli, cavab olacaq Y variantı. 68-ci suala baxaq. Doymuş bir atomlu ikili spirtlərdə, ikili spirt dedikdə mən, yəni OH qrupumu ikili karbona birləşdirirəm. Karbon atomlarının minimum sayını götürsək, 3 dənə olacaq. Yəni karbon atomlarının sayı 3 olacaq C variantı. 69-cu sual. Doymuş bir atomlu üçlü spirtdə karbon atomlarının minimum sayı mən üçlü spirt yazıramsa, deməli OH birləşən karbon üçlü karbon atomu olmalıdır. Yəni bax bu karbon ulduzladığım karbon üçlü karbon atomu olmalıdır və karbon atomlarının sayı da 4 dənə olacaq Y variantı. 70-ci suala baxaq. Hansı maddələrlə reaksiyada mis 2 oksid oksidləşdiricidir? Gəlin yazaq. Mis 2 oksid üstə gəl dəm qazı alınacaq. Mis üstə gəl CO2. Yəni dəm qazı misi reduksiya edəcək. Deməli mis oksidləşdiricidir. Müsbət 2-dən gəlib 0-a. Yəni mənfi tərəfə gedib azalan atom həmişə oksidləşdirici olur və maddə özü də oksidləşdirici olur. Deməli, birinci ilə reaksiyada mis 2 oksid oksidləşdiricidir. Bu düzgündür. Keçdik C2H5OH üzərinə gəlirik. Mis 2 oksid alınacaq CH3COH. Aldehid, asetaldehid, mis və su. Fikir verin, mis müsbət 2-dən yenə 0-a gəldi, azaldı. Ona görə mis 2 oksid oksidləşdiricidir. Bu da oksidləşdirici olacaq. Və keçdik HNO3 üstə gəl mis 2 oksid alınacaq mis nitrat və su. Fikir verin, müsbət 2-dən müsbət 2-yə gəldi. Oksidləşmə dərəcəsi dəyişmədi. Ümumiyyətlə, bu reaksiya oksidləşmə, reduksiya reaksiyası olmayacaq. Cavab olacaq 1 və 2 Y variantı. 71-ci suala baxaq. Molekulda en sayda karbon atomu olan hansı sinif maddələrin 1 molunun oksigendə tam yanmasından N plus 1 qədər su alınır? Baxaq. Doymuş bir atomlu spirtlərə baxaq. CnH2n plus 1OH alınır, qısa yazıram, su. Çünki mənə su deyir. Və baxıram ki, su hidrogen nə qədərdir? Hidrogen 2N plus 1 bu, bir də bu, eləyəcək 2N plus 2. Mən bura N plus 1 yazmalıyam ki, 2N plus 2 eləsin. Deməli, elə doymuş bir atomlu spirt. Gəlin o birilərinə baxaq. CnH2n-dən yananda su alınır. Mən n yazmalıyam ki, burada 2n eləsin. Deməli, n qədər su lazımdır. Keçdiyi aromatik karbohidrogenlərə CnH2n-6-dan su alıram. Nə qədər su lazımdır? N-3 lazımdır ki, bu da 2N-6 eləsin, bundan bərabər olsun. Keçdiyi sikloalkanlar elə alkenlər kimi bir şeydir. Alkenlər CnH2-2-dən su alıram. Mən bura N-1 yazmalıyam ki, 2-yə vuranda 2N-2 eləsin, bərabər olsun. 72-ci suala baxaq. Hansı doymuş bir atomlu spirtdən alınmış sadə efirin nisbi molekul kütləsi 74-dür? Və ümumi formulu, yəni reaksiyanı yazaq. CnH2n+1OH-dan 2 dənə götürürük. Alınır CnH2n+1O, CnH2n+1. Üstə gəl su. Ya iki yolla eləyə bilərik. Birinci yol, mən bu ümumi formuldan hesablayıram və N tapıram. N neçədirsə o eləyəcək. Baxıram. 14N+1 üstə gəl 16, üstə gəl 14N+1 bərabərdir 74-ə. 28N üstə gəl 18 bərabərdir 74-ə. 28N bərabərdir 56-ya, N bərabərdir 2-yə. Deməli, mənim spirtim elə C2H5OH-dır. Amma mən izomer kimi tapsam, tutaq ki, 14N+18, çünki axı sadə efirlərlə bir atomlu spirtlər izomerdir, bərabərdir 74, 14N bərabərdir 56, N də bərabərdir 4. Deməli, mən bu 4-ü efir kimi tapdım, efirin formulu kimi tapdım. Yəni, mənim efirim C2H5O, C2H5-dir. Və bu efir hansı spirtdən alınıb? Əlbəttə ki, C2H5OH-dan alınıb, 2 mol.
Ona görə iki yolla gedə bilərik. Eyni şeydir. O da onda da C2H5OH alınacaq. Sadəcə siz yolunuzu seçin və belə deyək, həllinizi düzgün aparın. 73-cü suala baxaq. Hansı doymuş bir atomlu spirtlərdən alınmış sadə efirin nisbi molekul kütləsi 46-dır? Yazıram CnH2n üstə gəl 1OH və buradan dehidratlaşanda 2 mol olur deyə sadə efir əmələ gəlir. Və 14-in üstə gəl 18, üstə gəl 14-in bərabərdir 46. 28-in bərabərdir 28, n bərabərdir 1. Onda mənim efirim CH3, o CH3-dür. Elə CH3OH-dan alınır 2 mol. Yəni cavabım olacaq metil spirti D variantı. 74-cü sual. Doymuş bir atomlu spirtdən alınmış sadə efirin nisbi molekul kütləsi 46-dır. Yəni CnH2n+1O, CnH2n+1 belə yazsaq tam olaraq eyni tapıb elə spirtin molekul kütləsində olan, spirtin molekulunda olan karbon atomunu da tapmış oluruq, sayın tapmış oluruq. Yəni 14n üstə gəl 18 üstə gəl 14n bərabərdir 46-ya, n də bərabərdir 1-ə B variantı. 75-ci sual. Doymuş bir atomlu spirtlərdən alınmış sadə efirin nisbi molekul kütləsi 74-dür. Yəni CnH2n+1 O CnH2n+1 14-in üstə gəl 18 üstə gəl 14-in bərabərdir 74-də. 28-in bərabərdir deməli 56-ya. N də bərabərdir 2-yə. Deməli C2H5OH-imiş spirt A variantı. 76-cı suala baxaq. Propil və izopropil spirtlərindən ibarət qarışığın 20 qramını yandırdıqda neçə qram karbon qazı alınır? Eyni şeydir deyə elə mən 1 molundan gedəcəm. CH7OH-dan nə alınır? Karbon qazı alınır. Qısa tənliyi yazıram. 3 yazıram, əmsallaşdırıram. 20 qrama X, 60 qrama isə 3 × 44. X bərabərdir 20 × 3 × 44 = 60. Bununla bu getdi. 3 eləyir 44 Y variantı. Burada da yenə eyni ilə C3H7OH neçə qram karbon qazı? 3 mol karbon qazı ayrılır. 30 qrama X, 60 qrama isə 3 × 44. X bərabərdir 60 × 30 × 3 × 44. Bununla bu getdi. 2. Bununla bu getdi. 1,5. 66 qram A variantı. 78-ci sual. Propileni yazaq. CH3, CH2 qatrapda CH2 üstə gəl hidratlaşanda HOH yazıram. Markovnikov qaydası ilə hidrogenin hidrogeni çox olan yerə, OH-ı hidrogeni az olan yerə alınacaq. CH3, CHOH, CH3, yəni propanol 2. Cavab olacaq Y variantı. 79-cu sual. Yalnız doymuş bir atomlu spirtlərdən ibarət sıranı göstərin. Bir atomlu dedikdə, yəni bir dənə OH olan. Burada 3 dənədir, burada 2 dənədir, burada 2 dənədir və doymuş olmalıdır mütləq. Burada aldehiddir, CHO-dursa olmur, mütləq CH2 qrupunun yanında OH olmalıdır. Cavab olacaq D variantı. 80-ci suala baxaq. Hansı reaksiya üzrə ikili spirt əmələ gələr? Burada Y variantı olacaq. HOH yazsaq burada. Hidrogenin hidrogeni çox olan yerə, OH-ı isə hidrogeni az olan yerə alınacaq. CH3, CHOH, CH3, yəni propanol 2, Y variantı olacaq. A variantında alınır CH3, CH2, CH2OH. B variantında birli spirt alınır CH3, CH2OH. C variantında sirkə turşusu alınacaq CH3, COOH. Və burada isə kalium OH. Burada da birli spirt alınacaq CH3, CH2, xlorun yerinə gələcək OH, CH2OH. 81-ci sual. Etanol sənayədə hansı üsulla alınır? Etilenin üzərinə, deməli, etileni hidratlaşdırdıqda etanol alınır, B variantı olacaq. 82-ci suala baxaq. Karbon monoksid üzərinə gəlir H2 alınır, metanol. Və 11,2 litrə tapaq görək neçə kiloqramdır? Metr kubdursa çevirməyə ehtiyac yoxdur, elə minə vurmuş kimi varıq, kiloqramla alacaq. 22,4-də isə 32, X bərabərdir 16.
və 16 100%-dirsə, 50% x-dir. X də bərabərdir 8 kilogram. Yəni A variantı. 83-cü sual. Hansı reaksiya getmir? A variantı gedir, B variantı da gedir, amma C variantı mis hidrogeni çıxara bilmir. Bu səhvdir. D variantında gedir, molekul daxili, sonra E variantı da gedir, molekullar arasıdır. Cavab olacaq C variantı. 84-cü sual. Hansı reaksiya doğru deyil? Burada baxırıq, A variantı doğrudur, yanma reaksiyasıdır. B variantı spirtləri mis 2 oksidindən oksidləşdirdikdə aldehid alınır, düzdür. C variantında alınır, mürəkkəb efir, bu da düzdür. D variantında 180 dərəcədə əslində molekul daxilidir, alınır C2H4, bu səhvdir. Cavab D variantı olacaq. E variantı isə Lebedev reaksiyasıdır və həm dehidratlaşma, həm də dehidrogenləşmə adlanır. 85-ci suala baxaq. 33,6 litr etilenin hidratlaşmasından C2H4-ün üzərinə gəlirik su, alınır C2H5OH etil spirti. 33,6-ya tapaq görək nə qədər etil spirti alınıb, amma bu etil spirti 100%-dir. 22,4-də isə 46. X bərabərdir. 1,5 × 46. 69. 69-un da 50%-i 100%-dir. 50% x-dir. X bərabərdir. 34,5 edəcək C variantı. 86-cı suala baxaq. Hansı reaksiyada ikili spirt alınır? Belə deyək, etilindən başqa hansı maddənin alkenin üzərinə H2O gəlir isə, onda ikili spirt alınır. Hətta belə birləşmə olarsa, onda üzərinə HOH gələndə hidrogeni hidrogeni çox olan yerə, OH hidrogeni az olan yerə birləşir və üçlü spirt alınır. Amma burada A variantında ikili spirtdir. C2H5, CHOH, CH2. Yəni Markovnikov qaydasıyla hidrogeni hidrogeni çox olan yerə, OH-ı hidrogeni az olan yerə. Cavab olacaq A variantı. 87-ci suala baxaq. Hansı reaksiyada üçlü spirt alınır? Burada A variantında yox, B variantında yox, alken olmalıdır. C variantında OH bura gələcək, H da bura gələcək, iki qat rabitə qırılacaq. Olacaq belə birləşmə və üçlü spirt. C variantı. 88-ci sual. Hansı maddə H2O-la reaksiya daxil olur? Adi şəraitdə mayedir. Mis 2 oksid ilə reaksiya aldehid əmələ gəlir. Bu olacaq A variantı. C2H5OH həm H2O-la reaksiya daxil olur, həm mis 2 oksid ilə mis 2 oksid oksidləşdirici xassəsi göstərir. CH3, COH aldehid alınır, asetaldehid, mis və su alınır. Və H-xlorla da belə olur. C2H5OH, üstəgəl H-xlor, halogenli törəm alınır. C2H5-xlor, üstəgəl H2O. Yəni A variantı. 89-cu sualda hansı maddə H-NOT ilə reaksiya daxil olur? Adi şəraitdə mayedir. Mis 2 oksid ilə reaksiyada aldehid əmələ gəlir. Burada fikir verin, 2 dənə spirt var. Məsələn, hansını götürmək lazım olduğuna baxaq. Birincidə verir CH3, CHOH, CH3. İkincidə verir CH3, CH2, CH2OH. Fikir versək, B variantında olan spirtdən əgər mis 2 oksidindən təsir etsək, onda alınacaq keton CH3, CO, CH3. Bizə nə deyir? Aldehid alınsın. Ona görə cavab olacaq C variantı. 90-cı sualda da yenə eyni ilədir. Hamısı eynidir, yəni bənziyir B ilə Y-də oxşarlığı. Amma bir dənə, bax, bu söz aldehid alınsın. Burada keton alınır. C, deməli C, iki qat rabitə oksigen. Amma burada isə aldehid alınır. H, C, O, H. Deməli, cavab olacaq Y variantı. 91-ci sual. Hansı ifadə etil spirtinə aid deyil? Variantlara baxaq. Suda məhullu indikatora təsir etmir, düzgündür. Suda yaxşı həll olan rəngsiz mayedir, düzgündür. Natriumla reaksiya daxil olur, hətta hidrogen çıxır, düzgündür.
mis hidroksidlə reaksiya daxil olur. Ümumiyyətlə mis hidroksid OH qrupun belə deyək çox atomlu spirtləri təyin etmək üçün ən azı 2, ən çox 3 belə deyək spirtləri, ən çox 3 və çox spirtlər, çox atomlu spirtləri təyin etmək üçün mis hidroksiddən istifadə edirlər. Yəni C2H5OH, məsələn, tutaq ki, etil spirti və yaxud başqa spirt OH sayı 1 olduğuna görə mis hidroksid ilə təyin etmirlər. Cavab olacaq D variantı, yəni aid deyil. Göyümtül alovla yanır, bu düzgündür. 92-ya baxaq. Propanol 1, propanol 1-i yazıram. CH3, CH2, CH2OH. Natrium ilə reaksiya daxil olmuş səhvdir. Əslində daxil olur. Mis 2 oksidin iştirakı ilə oksidləşdikdə aldehid alınır. Bu düzgündür. Birli spirtlərdən aldehid alır, ikili spirtlərdən keton alınır. Molekulunda 8 hidrogen atomu var. Belə deyək 3 2 2 eləyir 7. Bir dəfə də bu 8. Bu da düzgündür. Yəni 2 3 C variantı. 93. Propanol 2 CH3 CHOH CH3. İndikatorlara təsir etmir, düzgündür. Təsir etmir. Molekulunda 7 hidrogen var, səhvdir. 7 hidrogen yoxdur. 8 hidrogen var. Propilenin su ilə reaksiyasından alınır, düzgündür bu da. Yaza bilərik. CH3, CH2, 2 qat rabitə, CH, 2 qat rabitə, CH2, üstə gəl HOH, hidrogeni hidrogeni çox olan yerə, OH-ı hidrogeni az olan yerə alınır CH3, CHOH, CH3. Yəni propanol 2. Cavab olacaq 1, 3, C variantı. 94-cü sual. Hansı maddənin hidratlaşmasından 3 metil pentanol 2 alınır? Gəlin bir-bir yazaq nə alınır. CH2 2 qat rabitə C, CH2 qaldırıram yuxarı, CH qaldırıram yuxarı, CH2 və CH3 üstünə gəlirəm. HOH. Hidrogeni hidrogeni çox olan yerə bura, OH-ı hidrogeni az olan yerə. Onda belə bir birləşmə alınır. CH3 C OH, CH3 qalır yerində, CH, CH3, CH3. Olacaq nə? Uzun zəncirə baxırıq, uzun zəncirdə radikallara baxırıq. 2, 3, dimetil, butanol 2. Burada isə 3 metildir, bu deyil. Keçdik öbürünə. Sonra bunu yuxarıdakini silərəm. B variantına CH3, C, 2 qat rabitə CH, CH3-ü çıxardıram yuxarı, rahat olsun deyə. CH3 üstə gəl HOH. Hidrogeni hidrogeni çox olan yerə, OH-ı isə hidrogeni az olan yerə alınacaq. CH3, C, CH3, OH, CH, 2, CH3. Burada uzun zəncirə baxırıq. Olur 2 metil butanol 2. Amma burada 3 metil pentanoldur. Bu da deyil. Sonra baxırıq C variantına. Belə şifahi də baxmaq olar ki, pentanol deyilirsə 4 dənə uzun zənciri var. Bunlar olmayacaq avtomatik olaraq. Bir dənə Y variantı qaldı. Y variantına da baxaq. Y variantına da baxaq. Çünki vaxtımız gedir. C ilə D-ni yazmağa ehtiyac yoxdur. Uzun zəncirdə 4 dənə karbondur. Bizə pentanol lazımdır. 5 karbon. Yazaq görək. Çox güman ki, budur. CH, CH, belə metili çıxardıram yuxarı. CH2, CH3. Üstünə gəlirəm HOH. Hidrogeni, hidrogeni çox olan yerə. OH-ı hidrogeni az olan yerə. CH3, CHOH, CH, CH2, CH3. Və uzun zənciri seçirəm, olur 1, 2, 3, 4, 3 metil pentanol 2. Yəni, uyğun gəldi. Cavab olacaq Y variantı. 95-də də yenə eyni ilə pentanoldursa uzun zəncirdə 5 karbon olacaq. Yəni, burada 4 karbondur, burada 4 karbondur. Bax, ehtiyac yoxdur. Y variantına baxaq. CH3, C,
CH-cü yuxarıdan yazaq. CH3, çıqat rabitə CH, CH2, CH3. Üstünə gəlirəm H2O, yəni HOH. Hidrogenli hidrogeni çox olan yerə, OH-ı hidrogeni az olan yerə, yəni CH3, CH3OH, CH2, CH2, CH3. Uzun zənciri yazırıq, nömrəliyirik. 2 metil pentanol 2. Yəni cavab olacaq Y variantı. 96-cı sual. Etil spirti və dimetil efiri üçün etil spirti C2H5OH-dır. Dimetil efiri CH3OCH3-dür. İkisi də eynidir, yəni siniflər arası izomerdirlər. İzomerdirlər düzdür. Molekullarında 8 sigma rabitə var. Açaq baxaq. CH, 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 OH. Və molekulunda 8 sigma rabitə 1, 2, 3, 4, 5, 6, 7, 8. Bu da düzgündür. Buna baxaq. O, C, H, H, H. 1, 2, 3, 4, 5, 6, 7, 8. Düzgündür. Adi şəraitdə qaz halında maddələrdir. Bu fikir səhvdir, çünki adi şəraitdə maye halındadır. İkisi də maye halındadır. Bu suda həll olan, bu isə suda həll olmayan maye halındadır. Doğrudur, 1, 2, Y variantı. 97-ci sualda da etil spirti və dimetil efiri. Keyfiyyət tərkibləri eynidir. Bəli, karbon, hidrogen, oksigenlən ibarətdir. Bu düzgündür, səhvi götürəcək. Molekulyar kütlələri eynidir, izomerdirlərsə eynidir. Formullarını yazsaq, C2H5OH, CH3OCH3, yəni ümumi formulu C2H6O, bunda da C2H6O'dur. Yəni, molekulyar kütlələri avtomatik olaraq eyni olacaq. Adi şəraitdə qaz halındadır. Səhvdir, adi şəraitdə qaz halında deyil, cavab olacaq D variantı. 98-ci sual. Hansı reaksiyalarda izopropil spirti alınır? Baxaq. Deməli, burada birincidə alınır CH2, 2 qat rabitə CH-CH3, üstünə gəlirik HOH və hidrogeni hidrogeni çox olan yerə, OH-ı hidrogeni az olan yerə CH3, CH-OH, CH3. Bu düzgündür. İkinciyə baxaq. İkincidə CH3, CH-xlor, CH3, üstünə gəlirik natrium-OH. Burada da yenə natrium xloru götürür, xlorun yerinə OH gəlir. Yəni CH3, CH-OH, CH3. Və bu da yenə izopropil spirtidir. Burada isə CH2 xlor, CH2, CH3. Üstünə gəlirik natrium OH-ın suda məhlulu, xlorun yerinə gəlir. Avtomatik bax, elə burada yazsaq birləşməni CH2 OH, CH2, CH3. Fikir verin, birli spirtdir bu. Bu propildir. Cavab olacaq 1, 2, D variantı. 99-cu suala baxaq. Hansı reaksiyalarda propil spirti alınır? Yəni, izopropil deyil. Burada fikir verin, OH bura birləşəcək. Bu propildir. Sonra burada OH bura birləşəcək. Bu artıq olur izopropil. Burada da OH hidrogeni az olan tərəfə birləşəcək. Bu da izopropildir. Yəni, propil spirti alınar yalnız bir A variantı. 100-cü suala baxaq. Hansı birləşmələr natrium ilə adi şəraitdə reaksiya daxil olur? Etanol daxil olur. C2H5OH alınacaq. Üstünə gəlirik natrium. Alınacaq C2H5O natrium. Üstə gəl H2. Etan daxil olmur, butan daxil olmur. Cavab olacaq yalnız bir C variantı. 101-də də yenə eyni ilə daxil olmur deyir. Etan ilə etilen daxil olmur. 2-3 Y variantı. 102-ci sual. Sulfat turşusunun iştirakı ilə pentenbirin su ilə reaksiyasından hansı maddə alınır? Baxaq. Sulfat turşusunun iştirakı pentenbir CH belə deyək, karbonlar düzək. Pentenbir yazaq və hidrogenləri düzək. Üstünə gələk su.
Fikir verin. HOH gəlirəm. Hidrogeni hidrogeni çox olan yerə, OH-ı hidrogeni az olan yerə. Yəni alınır CH3, CH2, CH2, CHOH, CH3. Və bu da olur pentanol 2. 1, 2. B variantı. 103-də də yenə eynili. Buten 1. Buten 1-dirsə, məsələn, elə şifahi olaraq üstündə yazacağım. CH3, CH2, CH2, CH, 2 qat rabitə CH2. Bura OH birləşir, bura isə hidrogen birləşir. Olacaq butanol 2, C variantı. 104. Əgər 2 moldursa və 140 dərəcədən kiçikdirsə, onda alınacaq efir. C2H5, O, C2H5. Və C2H5 OH-ın belə deyək, temperatur 140-dan böyükdürsə alınacaq etilin, yəni CH2 2 qat rabitə CH2 və yaxud C2H4. Əgər açıq formulu yoxdursa C2H4, C2H4, C2H5, O, C2H5 yəni dietil efiri Y variantı. 105-ci sual. C2H5 OH-ın üzərinə X gələndə mis alınırsa, bu mis 2 oksiddir. Və buradan alınır HCOH, daha doğrusu CH3COH, yəni asetaldehid. Cavab olacaq A variantı. 106-cı sual. N sayda karbon atomu olan doymuş bir atomlu alifatik spirt molekulunun atomlarının sayını müəyyən edin. Yəni CN2N+1OH-dır. N sayda karbondur. 2N+, 2 sayda hidrogendir. Üstə gəl bir də oksigendir. Eləyəcək 3N+3. Yəni A variantı. 107-ci sual. Bir atomlu spirtdən alınan etilin sıra karbohidrogenin 14 qramı 80 qram bromla reaksiya daxil olur. Bir atomlu spirt CnH2n+1OH-dır və ondan alınan etilin sıra karbohidrogen CnH2n-dir. Üstə gəl H2O. Yəni CnH2n 14 qramı bromla reaksiyaya girir. Və 1 mola 1 mol girir. Bilirik, çünki 1 qat rabitə, daha doğrusu pi rabitə bir dənədirsə, 1 mol birləşmə reaksiyasına girir. 2 dənə pi rabitə olsa 2 mol. 14-də 80 qram, 160-a isə 14N. 14N bərabərdir. 80, 160 vur 14. Bununla bu getdi 2. 14N bərabərdir 28. N də bərabərdir 2. Onda mən CnH2n+1OH-da yerinə qoysam, yəni 14N üstə gəl 18 bərabərdir 14 vur 2 üstə gəl 18. 28 üstə gəl 18 eləyəcək 46 B variantı. 108-ci sual. 2 metil propen, propeni yazıram. Metili də yazıram. Üstünə gəlirik H-xlor. Və mən metili bura yazım. H-xlor gələndə hidrogeni çox olan yerə CH3 və xlor da bura gələcək. Və həmin məhsula kalium hidroksidin suda məhlulu ilə təsir etdikdə kalium xloru götürəcək. OH da gələcək xlorun yerinə. Alınacaq CH3, CCH3, CH3, OH. Yəni, bunu da adlandırsaq, soruşur ki, hansı maddədir. Uzun zənciri 3 dənə olacaq. 1, 2, 3, 2 metil, propanol 2. 2 metil propanol 2 hanı, 2 metil propanol 2 D variantı. 109. Kalsiyumun 8 qram kalsiyumun su ilə kalsiyum üstə gəl su alınır. Kalsiyum OH2 H2. Və bura suya 2 atırıq. 8 qram kalsiyum su ilə qarşılıqlı təsirdə alınan hidrogenin X baxa görə nə qədər hidrogen alınıb? 40-a isə 1 mol. X bərabərdir 48. 1 böl 5, 0,10-da 2 mol. Hidrogen, belə deyək, karbon monoksidlə, yəni dəm qazı ilə reaksiyaya girəndə alınacaq metanol.
və 2 mol reaksiyaya girəndə, burada isə 0,2 nə istəyir? Neçə qram metanol alınır X, 2 mola isə 32. X bərabərdir 32 vur 0,2 böl 2 eləyəcək 3,2 Y variantı. 110-cu sualda 1,8 kilogram qlukozanın qızqırmasından fikir verin etanola qızqırmadır. Qlukozanın 3 cür qızqırması var. Bir etanola, bir yağ turşusuna, bir də süt turşusuna. C6H12O6 qızqırır C2H5OH-a və karbon qazına. Bura 2 yazırıq, bura 2 yazırıq. Və 1,8 kilogram qlukozanın, 1,8 kilogram qlukozanın qızqırmasından alınan etanolun yanmasından neçə litr oksigen sərf olunur? Birinci etanolu tapaq, neçə moldu, sonra keçək oksigenə. Və qlukozada 180-ə isə 2 mol. X bərabərdir. Kilogramsa kilogramla alınacaq. 180, 1,8 vur 2. Bununla bu getdi, burada qaldı. Deməli, bunu 1000-ə vursaq, 1000-ə vursaq, 1800 eləyəcək. Və bununla bu getdi 20 mol. 20 mol tapdıq etanolu. C2H5OH-ı da yandırsaq oksigendə alınacaq karbon qazı və su. Əmsallaşdıraq 2 bura, hidrogen 6 dənədir 3 bura, 2, 2, 4, 4-ün üstünə 3 gələndə 7, 7-dən 1 çıxırıq. 6 burada 3 yazırıq ki oksigen ümumilikdə 6 eləsin. Və 20-yə x litr, 1 mola isə 3 vur 22,4. Bu da x bərabərdir. X bərabərdir 20 vur 3 vur 22,4. Bu da edəcək 1344 litr. Yəni D variantı. 111-ci suala baxırıq. 60 qram doymuş 1 atomlu spirtin qat sulfat turşusu ilə qızdırılması zamanı 75% çıxımla 16,8 litr qaz halında olan alken alınır. Spirtin formulunu müəyyən edin. Əvvəlcə yazaq CnH2n+1OH qat sulfat turşusu ilə dehidratlaşır. CnH2n alken alınır və H2O çıxır. Və 75% çıxımla 16,8 alınır. Amma mən 100% çıxımı tapmalıyam ki, ondan keçim 60 qrama. X bərabərdir 22,4. Onda 22,4-də 60 qramdır. Elə 22,4-də isə 14N+18-dir. Onda 14N+18 bərabərdir 60, N də bərabərdir 3. Yəni A variantı. 12-ci sual. 5,4 qram su və 18 qram doymuş 1 atomlu ikili spirtdə molekulların sayının eyni olduğunu bilərək spirtin formulunu müəyyən edim. Bax, bu naməlumdur. Amma bu mənim məlumdur. Və mən buna görə molu tapa bilərəm. X mol 18, 1 mol. X bərabərdir 0,3 mol. Onda mənim 18 qram doymuş 1 atomlu spirtim 0,3 moldur. Amma mənim 1 molum 14-dən üstə gəl 18 qramdır. 14-dən üstə gəl 18 qram bərabərdir 60, N də bərabərdir 3. İndi spirtin formuluna baxaq. Əgər N bərabərdir 3-dürsə, deməli mənim 1 atomlu spirtimin 1 dənə OH-ı var. Bunda bu getdi. Və 3 dənə karbonu var. 1, 2, 3. Burada 4 dənədir, getdi. Burada 1, 2, 3, 4, 5 dənədir. Burada 1, 2, 3, 4 dənə. Cavab olacaq B variantı. 113-cü sualda 1 atomlu ikili spirti dehidratlaşmasından alınan etilin sıra karbohidrogenlərinin 21 qramına, yəni alındı CnH2n və üstünə gəldi H-bron 1 mol gəlirik. 21 qramına 40,5 qram H-bron birləşir. H-bron isə olur, deməli brom 80, 81 qrama isə 14N+14N. 14-in fikrim gedib spirtə. 14-in bərabərdir 81 vur 21 böl 40,5. 14-in bərabərdir 42, N də bərabərdir 3.
3-dürsə, mənə nə deyir? Bu spirti müəyyən edir. Spirt də ikili spirtdir. Yəni, CH3, CHOH, CH3, propanol 2, 1, 2, 3. Propanol 2, yəni A variantı. 114-cü suala baxaq. Doymuş bir atomlu spirtin buxarlarının heliumə görə nisbi sıxılığı 22-dir. Yəni, D helium bərabərdir. MR böl 4. Yəni, 22 bərabərdir. MR böl 4. MR də bərabərdir. 88. 10-da 14-in üstə gəl 18 bərabərdir. 88. 14-in bərabərdir. 70. N də bərabərdir. 5. Mənim spirtimin 5 karbonu var. Bu spirtin oksidləşməsindən aldehid alındığını bilərək, deməli, birli spirtdir bu. Birli spirtdir, ikili spirt olsaydı keton alınardı. Bundan isə aldehid alınıb. Bu ikili spirtdir deyil, 1, 2, 3, 4, 5, deməli, 5 dənə karbondur, amma ikili spirtdir bu deyil. Burada 4 dənə karbondur, 5 olmalıdır. 1, 2, 3, 4, 5 karbon və birli spirtdir. Cavab olacaq C variantı. Burada da 1, 2, 3, 4, 5, 6-dır. Bu da olmayacaq. Burada da 4-dədir. Bu da olmayacaq. 115-ci suala baxaq. Glukoza C6H12O6-dan 2 mol C2H5OH alınır və 2 mol karbon qaz alınır. Deməli, 1,8 kilogram glukozanın qızqırmasından baxaq görək nə qədər, neçə mol etil spirti alınıb. 180-ə isə 2 mol. X bərabərdir 180, 1,8 bunu çevirsək, deməli 1800 vur 2, bununla bu getdi 20 mol. Və etil spirti C2H5OH-dan nə alınır? C2H4 və su çıxır. 20 mola məndən nə soruşur? Neçə litr etilin? X litr. 1 mola isə 22,4. X bərabərdir 448 D variantı. 116 da yenə eyni ilə 24 qram doymuş bir atomlu ikili spirtin artıq miqdarda götürülmüş natriumla reaksiyasından yenə yazıram CNH2N+1OH-ın üzərinə natrium gəlirəm. Alınır CNH2N+1O natrium üstə gəl H2 və əmsallaşdırıram. 24 qram doymuş bir atomlu ikili spirtin artıq miqdarda götürülmüş natriumla reaksiyasından 4,148 litr hidrogen alınır. Mən də bilirəm ki, 2 vur 14N+18-dən 22,4 litr alınır. Burada bunu ilə bunu aparsaq burada qalır. Ondan da tapaq 14N+18 bərabərdir. 22,4 vur 12 böl 4,48. Bununla bu getdi 0,2. 14N üstə gəl 18 bərabərdir. 60 14N bərabərdir. 42N də bərabərdir. 3 ikili spirtdir və 3 dənə karbonu var. Cavab olacaq Y variantı. 117-ci sual. 37 qram doymuş bir atomlu ikili spirtin artıq miqdarda götürülmüş natriumla reaksiyasından 5,6 litr hidrogen ayrılmışsa spirtin formulunu yazın. Birinci reaksiyanı yazaq. Alınır CNH2N üstə gəl 1O natrium və H2 əmsallaşdıraq. 37-yə 5,6, 2 vur 14N üstə gəl 18-ə isə 22,4. Elə üstündə ixtisar geçsək, burada 4 qalır. 22,4-ü 5,6-ya böləndə 4 eləyir. Bununla da bu getdi, burada qalır 2. 14-ün üstə gəl 18 bərabərdir. 37-ni 2-yə vuranda 74. 14-ün bərabərdir. 74-dən 18 çıxanda 56. N də bərabərdir 4. Və 4 dənə olmalıdır. Bizə nə deyir? İkili spirt. Bu üçlü spirtdir. Fikir verin. 4 dənədir karbonu, amma 3-lü spirtdir. Bu 5 dənədir olmayacaq. Bu 2 dənə 2 atomludur olmayacaq. Sonra burada 1, 2, 3, 4 dənədir və 1-lidir. Cavab olacaq Y variantı. Bu karbon ikili karbondur. Buna birləşib. 118-ci sual. Doymuş bir atomlu spirtin 0,1 molu artıqlaması ilə götürülmüş natrium metalı ilə reaksiyaya girərək 8,2 natrium alkoliyat əmələ gəlmişdir. Yəni CNH2N+1OH
Natriumdan reaksiyaya girir, alınır CnH2n üstəgəl 1 O natrium və H2 əmsallaşdırırıq. 0,1-ə 8,2-dir. 2 mola isə 2 vur 14-in üstəgəl 23 üstəgəl 1 24, 24-ün üstünə 16 gələndə 40. Bununla bu ixtisar gedir. 14-in üstəgəl 40 bərabərdir 82, 14-in bərabərdir 42, n də bərabərdir 3 deməli. Bu spirtin tərkibində 3 karbon var, Y variantı. 119 CH3 CH2 bu olur 2 brom butan birləşməsi üçün hansı ifadə doğru deyil? Doğru deyil, polimerləşmir, düzdür. Çünki 2 qat rabitəsi yoxdur. Natriumu ilə 3-4 dimetil heksan əmələ gətirir. Və baxırıq, natrium ilə nə deməkdir? Wurst reaksiyasıdır. CH3, CH2, CH, CH, CH3 və mən demişdim ki, ekizin yazın. Yəni, eyni ilə ekiz yazın. CH3. Xlorları çıxarın, rabitə kimi görün. Və uzun zənciri çəkin, uzun zənciri. Və burada, deməli, radikalları götürün. Olur nə? Olur 1, 2, 3, 4, 5, 6, 3, 4 dimetil heksan. Deməli, düzdür. 2 brom butandır. Burada xlor yazmışam, mən avtomatik yazıram. Burada xlor yox, bromdur. Yəni, eyni şeydir. Brom. Brom olacaq burada. Yəni, uzun zəncirdə belə olacaq. 2 brom butandır. 2 brom butandır, düzdür. Kalium OH-ın suda məhlulu ilə birli spirt əmələ gətirir. Gətirir yazıb. Birli spirt yox. Əslində, bu o bromun yerinə OH gələcək. Bu artıq ikili spirt. Çünki bu karbon 2 dənə karbona birləşib. Bu səhvdir. Molekulunda pi rabitəsi yoxdur, düzdür. Cavab olacaq D variantı. 120-ci suala baxaq. Bu birləşmə üçün hansı ifadə doğrudur? Birləşmə, deməli, 2 metil propanol 2-dir. Oksidləşdikdə aldehid alınır, səhvdir. İkili burada ümumiyyətlə heç nə alınmır, çünki keton da alına bilməz. Əgər 2 qat rabitə oksigen olsa, onda 5 valentli olur. Yəni, oksidləşmir ümumiyyətlə bu. Bu səhvdir. Birli spirtdir, səhvdir, üçlü spirtdir. Natrium ilə reaksiya daxil olur, düzdür. Bura natrium gəlir, heç bir fərqi yoxdur, hidrogen çıxır. Efirləşmə reaksiyasına daxil olmur. Efirləşmə reaksiyasına daxil olur. Yəni 2 mol götürsək, alınacaq CH3, C, CH3, CH3. O, burada da yenə eyni ilə, deməli, həmin maddəni yazırıq. Lakmusun rəngini dəyişir. Olmur, yox, olur. Bu səhvdir. Lakmusun rəngini dəyişir. Bu da səhvdir. Cavab olacaq C variantı.